5-ci sinif dərsliyindən səhifə 11-12. Say sistemləri. Say sistemləri iki qrupa bölünür. Mövqeli say sistemi və mövqesiz say sistemi. Mövqeli say sistemi onluq say sisteminə adına, yəni aiddir. Yəni onluq say sistemi mövqeli say sistemidir. Mövqesiz say sistemi isə Rum rəqəmləri, yəni Roma say sistemi mövqesiz say sisteminə aiddir. Bundan başqa qeyd edək ki, mövqeli say sistemi mərtəbələrə bölünür, hansı ki bu mərtəbələr hər biri özündən əvvəlki mərtəbə vahidindən 10 dəfə böyükdür. Bu zaman bunlara 10, 100, 1000 kimi göstərə bilərik ki, hər biri digərindən 10 dəfə artaraq davam edir. Və bundan başqa mövqeli say sisteminə ümumiyyətlə qeyd etdiyimiz bütün natural ədədlər aiddir ki, 10, 15, 1000, 10000, 100000 və s. misal göstərə bilərik. Ancaq mövqeli say sistemləri bundan başqa 0-dan 9-a qədər olan 10 rəqəm vasitəsilə yazılır. Ki, hansı ki biz natural ədədləri də eyni ilə bu şəkildə bu rəqəmlər vasitəsilə yazardıq. Mövqesiz say sistemini isə Rum rəqəmləri aid olduğunu qeyd etdik və onlar Rum rəqəmləri ilə, yəni bu işarələr vasitəsilə qeyd edirik ki, hansı ki bizim deməli əlifbada böyük hərflərdə qeyd olunur və onların qarşılaşdırması bu şəkildədir. Yəni onluq say sisteminə aid olan ədədlərin deməli Rum rəqəmləri ilə ifadəsi bu şəkildə olacaqdır. 1, 5, 10, 50, 100, 500, 1000. Yaxşı olar ki bunu əzbərləyəsiniz ki, sonrakı mövzularımızda bunlara aid tapşırıqlar olacaq, bilməyiniz daha yaxşı olar. Əvvəlcə qeyd edək. Tutaq ki, 55 ədədini yazırıq. Bu şəkildə olacaq. L, V. Yəni, 55. Yəni, onların cəmi tapılacaqdır. 50 ilə 5-in cəmi. Bu şəkildə 55 göstərilir. Və deməli, yerləşdiyi yerə görə Rum rəqəmlərinin hesablanması, yəni yazılışı bu şəkildədir. Bu 9-dur. Bu isə 11-dir. Nə üçün? Əgər onun 1 onun solunda yerləşərsə, onların fərqi tapılır. Ondan birini çıxarıq, alınacaq 9. Əgər 1 onun sağında yerləşirsə, o zaman bu ədədlərin cəmini taparıq. 10 üstəgəl 1, 11 olacaqdır. Buna başqa misalı göstərək. 900 yazmaq istəyirik. Bu zaman deməli, çıxma 1000-dən 100-ün çıxsaq 900 olar. Ona görə də 1000-in solunda yazılır 100. Bu zaman 1000-dən 100-ün çıxarıb 900 olacaqdır. Yəni bunları yazmağa ehtiyac yoxdur. Sadəcə olaraq mən sizə izah etməyim üçün bu şəkildə əvvəlcədən yazmışam. Növbəti. Əgər biz 1100 yazmaq istəyiriksə, bu zaman C, M-in sağında yazılacaq. Yəni 1000-in yanında 100 yazılacaqdır. 1000-in sağında. Çünki bu zaman sağda olarsa toplanır, solda olarsa çıxılır. Yəni bu qayda ilə davam edirik. 1000-dən 100-ü toplayanda 1100 olacaqdır. Bundan başqa mövqeli say sistemləri qeyd etdim ki, sağdan sola mərtəbələrə bölünür. Və hər mərtəbə vahidi əvvəlki mərtəbə vahidindən 10 dəfə böyükdür. Yəni, burada da gördüyünüz kimi, mən qeyd etmişəm əvvəlcədən, burada 10, 100, 1000. Hər bir mərtəbə vahidi özündən əvvəlkindən 10 dəfə böyükdür. Yəni, 100 ondan 10 dəfə böyükdür, 1000 100-dən 10 dəfə böyükdür. Yəni, bu ardıcılıqla davam edərək istənilən mərtəbələri digər mərtəbə bu şəkildə yazılır. Və mərtəbələr və siniflər mövqeli say sisteminə aid digər mövzularımız isə növbəti videomuzda olacaqdır. Baxırıq səhifə 12-də tapşırıqlara. Birinci tapşırıqda qeyd edim ki, mövzu ilə bağlı suallarınızı rəy bölməsində qeyd edə bilərsiniz. Əgər videomu bəyənirsinizsə, kanalıma abunə olmağı və videoları bəyənməyi unutmayın. Birinci tapşırıqa baxırıq. A variantında. Verilmiş ədədləri Rum rəqəmləri ilə yazın. 24. Biz bilirik ki, 20-ni, 24-ü hansı şəkildə düşünək. Bilirik ki, 20 2 dənə onluqdan ibarətdir. Yəni 2 dənə 10. 1, 2, 10, 20. 2 dənə olduğu üçün 20. 4 isə bu şəkildə yazaq. 5-dən 1-in çıxsaq 4 olacaq. Yəni 10, 10, bu isə 4-dür. Bu zaman toplasaq alınacaq 24. Yəni bu şəkildə yazılacaqdır. Digəri isə 43.
Baxırıq, 50 el hərfi ilə işarə. 50-dən 10-un çıxsa 40 alınır. Çıxmaq üçün solda yazmaq lazımdır. Yəni 50 çıx 10. Bu alındı 40. 3-ü isə birlər var isə 3 dənə 1. Bu şəkildə yaza 43. Sonra 52. 52 bildiyimiz kimi el hərfidir. 2 isə 2 dənə 1. 52. Sağında yazdığımız üçün hər bir ədədi toplayarak. Yəni burada nə üçün yazırıq? Hər bir, yəni bu 4-ü almaq üçün bu şəkildə yazmışdıq. Burada isə çıxdığımız 50-dən 10-un çıxdığı 40 almaq üçün elin solunda yazdıq onu. Yəni eyni bu qaydayla necə ki mövzu izahında yazmışıq, eyni şəkildə davam edirik. 65. 60-ı tapmaq üçün 50-nin üstünə 10 gələrik. 50 üstünə gəlmək üçün sağında yazaq. 50, 10, 60 və 5. 5 bizdə isə vardı. 65 bu şəkildə. 78. 78 isə yazmaq üçün 60-ın üstünə 10 gələrik. Yəni 60 bilirik ki, bu şəkildə 50, 60 və bir daha 10 gələcək. 78. 8-i yazmaq üçün 5 üstə gəl 3 kimi yazarıq. 5 və 3 dənə xətt. 1, 2, 3 olacaqdır. 78. Demə diqqət edirsə bu 8-dir, bu isə 70-dir. 90. 100-dən 10-un çıxsaq 90 alınacaq. Yəni 100 C hərfi idi. 10 isə X-lə işarə olunur. Yəni bu şəkildə solunda yazırıq ki, 100-dən 10-un çıxırıq, alınacaq 90. B variantına baxırıq. B variantında Rom rəqəmləri ilə verilmiş ədədləri onluq say sistemində yazın. Əvvəlcə baxırıq. Bu şəkildə yazılıb və baxırıq 3 dənə 10, yəni 10, 20, 30, 10-unu artırırıq. 30 və gördüyümüz kimi 5-in solundadır 1. Bu demək 5-dən 1-in çıxırıq 4, 34 olacaqdır. Və növbəti bu şəkildə yazılmışdır. Baxırıq 2 dənə 10-luq var, bu 20 deməkdir. Burada isə gördüyümüz kimi fərqlidir. 10-un solunda 1 yazılmışdır. Yəni 10-dan 1-in çıxırıq. 9, 20, 9. Növbəti. Bu bildiyimiz kimi 100. Bu 50, 150. Bundan əvvəlki burada gördüyümüz kimi 5-dən də 1-in çıxırıq. 4, 100, 50, 5-in solunda olduğu üçün çıxırıq. Yəni 150, 4 olacaqdır. Növbəti 50 10 10 gördüyünüz kimi 50-nin üstünə 2 dənə 10 gələndə 70 50 üstə gəl 10 10 bu isə 5 toplasaq 70 5 olacaqdır 50 üstə gəl 10 üstə gəl 5 sonra növbəti El bildiyimiz kimi 50-dir. Burada isə onun solunda yazılıb. Ona görə də bu, ondan birin çıxmaq deməkdir. 9 olacaqdır. 50, 9. Yəni, Rom rəqəmlərinin onluq say sistemində yazılışı bu şəkildə olacaqdır. İkinci tapşırıqa keçirik. İkinci tapşırıqda A variantı 1950-dən 2050-yə qədər olan ədədlərdən Rom rəqəmləri ilə verilmiş ədədlər onluq say sistemində yazın. Yəni 1950 ilə 2050 arasında olanları seçməliyik. Bunun üçün verilmiş bütün Rom rəqəmləri ilə olan ədədləri onluq say sistemində yazmalıyıq ki, seçə bilək ki, bu ikisi arasında hansı ədədlər yerləşir. Burada artıq birinci verilidir 1971, birinci aid olacaqdır. Və ikinciyə baxırıq. Baxırıq. 1000, 1000. 2 dənə 1000-lik var. 2000. Bu 50-dən 10-un çıxarıq. 40. 2000. 40. Bu isə 5-in yanında 2 dənə 1 var. 5 ilə 2-ni toplasaq 7. 2047 olacaqdır. Demək ki, birinci aiddir. Bu 2047. 2047 1950 ilə 2050 arasında yerləşir. Demək ki, bu da ikinci də aiddir. Üçüncüyə baxırıq. Baxaq. 1000
C100'dü, yəni bu da 1000'di. Sadəcə 1000'in solunda yerləşdiyi üçün çıxmaq lazımdır burada. Yəni 1000, 1000'dən 100'ün çıxında 900. Bu 100'dü, bu da 10'dü. Olacaq 100'dən 10'un çıxsaq, alınacaq 90. Yəni burada çıxar 1992. 1992. 1992 də 2050 ilə 1950 arasında yerləşir. Bu da ayrı olacaq. Yəni bunlar yazmaq lazımdır. Növbəti. 2 dənə minlik var. 2 dənə də 1 var. Olacaq 2002. Demək ki, 2002 də bu ədədlər arasında yerləşir. Bu da ayrı olacaqdır. Sonuncu. Bu olacaqdır. 1000. Gördüyünüz kimi bundan əvvəl də bu şəkildə oldu. Yəni 1000-dən 100-ə çıxırıq. 900, 1900. Bu olacaqdır. L 50-dir. 50-dən 10, 60. 1960. Bu isə 5-dən 1-in çıxanda, yəni solda olduğu üçün 4. 1964. 1964 də aid olacaqdır. Gördüyünüz kimi 1900, hər birisi, yəni bu yəni bu iki ədəd arasında yerləşir və bu sıra bu şəkildə yazmaq lazımdır. Yəni hər birini onluq say sistemində yazmış oldu. İkinci tapşırığa baxırıq. Burada A 1950'dən 2050'ye kadar olan ədədlərdən rum rəqəmləri ilə verilmiş ədədlər onluq say sistemində yazın. Yəni artıq birincisi verilmişdir, 1971'dir. Digərlərini isə rum rəqəmləri ilə verilmiş ədədləri onluq say sistemində yazın. Bu şəkildə növbəti əvəzə yazın. Sonra bu şəkildə olacaqdır. İndi isə baxaq. 2000, yəni 2 dənə minlik var. 2000 50-nin sağında, solunda olduğu üçün çıxarıq. 50-dən 10 çıxırıq. 2040. Burada isə 5-in sağında olduğu üçün toplayarıq. 2047. Yəni 5-dən 2-ni topladıq. 2047. Burada isə baxırıq 1000, çünki 1 dənə minlik var. Sonra isə 1000-in digər ikinci 1000-in solunda 100 var. O deməkdir ki, çıxarıq. 1000-dən 100-ün çıxanda 900. Yəni 1900 bu 100-dür. 100-ün yenə solunda 10 var. Yəni 100-dən 10-un çıxarıq. 90. Burada isə 2 olacaqdır. 1992. Burada 2 dənə minlik var. Yəni 2000. Burada da 2. 2 dənə 1 var. Yəni 2002 olacaqdır. Yenə birinci 1000. Burada 1000-dən 100-ün çıxsaq 900, yəni solunda yerləşdiyi üçün 1900. Deməli 50-nin sağında yerləşdiyi üçün toplayarıq. Yəni böyük ifadələrə, yəni böyük ədədlərə görə, ən böyük ədədlərə görə hesablayırıq ki, burada 1000 böyük idi, onun sağında və solunda olan ədədə görə baxırıq. Burada da L böyük idi, onun sağında olduğu üçün topladıq 60 və 5, onun solundakı olduğu üçün 5-dən 1-i çıxarıq, alınacaq 1964 bu şəkildə yazılır. Yəni, əgər siz bunu deməli, çətinlik çəkirsiniz siz yazmağa, bu şəkildə yaza bilərsiniz. Ən asandı, qısa olanı budur. Bunu izah edirəm. Digərlər bu üsulda özünüz üçün hesablaya bilərsiniz. Tutaq ki, bu şəkildə verilib. Baxarıq. Bu, bir dənəsi bu 1000 deməkdir. 1000. Üstə gəlib. Bu da 1000 deməkdir. 1000. Üstə gəl 2. Bunları toplayanda artıq onsuz da 2002 olduğunu bilirik. Yəni, bu şəkildədir. Mən sadəcə olaraq bunu bu şəkildə yazmağa ehtiyac yoxdur. Birbaşa onluq, onluq say sistemində birbaşa yaza bilərik. Ona görə də sadəcə olaraq daha anlaşılıqlı olsun deyə bunu izah etmiş oldum. B variantına baxırıq. İkincinin B variantında. İkincinin B variantında ədədi rum rəqəmləri ilə yazın. 1955.
Biz bilirik ki 1955 bunu yazmaq üçün 1000-dən 1900-ü yazmaq üçün 1000-dən 100-ün çıxmaq lazımdır. Əvvəlcə 1000-i yazırıq. 900-ü yazmaq üçün 1000-dən çıxmaq lazımdır 100. Yəni bu 900 oldu. 55-i yazmaq üçün 50 el hərfidir. 5 isə bu şəkildə 1955. Digəri 2050. 2050-ni yazmaq üçün 2 dənə 1000 və 50 bu şəkildə olacaqdır. 1935, 1935, 1900'ü olduğu kimi burada necə yazmışıq? Bu şəkildə yazar. Bu 1900 deməkdir. 1900 yazdıq. 35 bu şəkildə 30, 3 dənə 10'luqdan ibarətdir və 1 dənə 5'dən bu şəkildə yazılar. Digəri isə növbəti olacaq 2012. 2012. 2012-yi yazmaq üçün 2 dənə 1000-lik, 12 isə 10 və 2 dənə 1. 2012 bu şəkildə. 1978, 1978 olacaqdır. 1900 yenə burada olduğu kimi yazırıq. Hazır olduğu üçün hər dəfə mən onun izahını vermirəm. Artıq birincidə izah etmişəm. 78-i isə bu şəkildə yazıq. 50. 2 dənə 10-luq. 50-nin üstünə 20 gələndə 70 olur. Yəni bu 60 və 70. 8-i isə 5, üstə gəl 3. 1, 2, 3. Bu isə 8. Hər bir hissə isə izah edeyim. Bu 1900. Bu hissə 70. Sonuncu hissə isə 8 olacaq. Yəni 1978. Bu şəkildə izah etmiş olduq. 1945, 1945. Bildiyimiz kimi yenə də 1900-ü yazırıq. 45-i isə 50-dən 5 çıxsa 45 olar. Yəni 50 solunda yazarıq ki 5 çıxar. Bu şəkildə olacaqdır. Deməli 50-dən 5 çıxırıq, alınır 45. Üçüncü tapşırıq. Üçüncü tapşırıqda Rum rəqəmləri ilə verilmiş ədədlərin artan sıra ilə yazın. Sonra isə onluq say sistemində yazmaqla yoxlayın. Əvvəlcədən bunlar hər birini onluq say sistemində yazaq. Sonra isə ardıcılığı özünüz artan sıra ilə də qura bilərsiniz. Baxaq, birinci. Bu 2 dənə 10, 1 dənə 5. Yəni 25 el. Və 50, bu 2 dənə 10, yenə 60, 70, bu isə 4, 74 növbəti. 50-dən 10-un çıxarıq, alınacaq 40. Burada 500-dən 100-ün çıxsaq, 500-dən 100-ün çıxsaq, alarıq. 400, bu 10, 410, bu 10'un solunda olduğu için çıxarıq, 419, yani alınacaq 419, sonuncu isə olacaqdır, bu şəkildə, 500, bu hər biri 100, 600, yani bu 500, 600, 700, 700, bu 50, 750 toplayarıq sağında olduğu üçün 756 olacaqdır. İndi isə artan sıra ilə yazırıq. Ən kiçiyi olacaq 25. Sonra ondan sonra gələn 40, sonrakı olacaq 74 və sonra 419 və 756. Yəni bu şəkildə yazılmalıdır. Növbəti 4-cü tapşırığa baxırıq. Burada birinci, qədim bir əl yazmada məlumatlar Rum rəqəmləri ilə verilmişdir. Bu məlumatları onluq say sisteminin rəqəmləri ilə yazın. Yəni hər birini verilmiş Rum rəqəmlərini onluq say sistemində yazarıq. Burada 2 dənə onluq, bu isə solunda olduğu üçün 5-dən 1-in çıxarıb 4 olacaq. Yəni 10, 20 və 4. 24. İkinci.
Bildiyimiz kimi sağda olan da toplayarıq. 50 Aha, burada toplamır, burada toplayarıq. 50 üstə gəl 10, 60. Bu da 1. Yəni 61 olacaqdır. 3-cü. Yenə də eyni qayda ilə davam edirik. 10 bu isə 7. 17. 4-cü. 4-cü. Burada yazılıb 2 dənə 1000, yəni 2000. 1000-dən 100-ün çıxsa alınacaq 900. 2000 2900 olacaqdır. Yəni amfiteatrda bu qədər nəfər tamaşaçı yazılmışdı. Yəni amfiteatrda 2900 nəfər tamaşaçı qeyd olunub. 5-ci tapşırığa baxırıq. 5-ci tapşırıqda cəmi və ya fərqi Rum rəqəmləri ilə yazın. 1-cidən deməli, bunu əvvəlcə hesablamaq üçün deməli, onluq say sisteminə çevirək, görə neçədir? 10, 20, 30, 37, üstə gəl 30. Bu zaman alınacaq 67. 67-ni isə 50, üstə gəl 10, üstə gəl 7. 7-ni də bu şəkildə 5 və 2 şəklində. Bu şəkildə yazarıq, 67 olacaqdır. İkincidən. Bu şəkildədir. İkincidə 80, yəni burada 50 üstünə 10-luq 80, üstə gəl deməli 50-dən 10-u çıxanda 40, burada isə 10-dan 1-in çıxanda 9. Yəni 50 üstə gəl 49, 129. 100-ü bilirik ki, bu şəkildədir. 20-ni 2 dənə 10-luq və 1 dənə 9. 9-u yazmaq üçün 10-dan 1-in çıxarıq, 9 olacaqdır. 3-cü 11 çıx 4. 11-dən 4-ün çıxarıq, yəni alınacaq 7. 7 isə 5 və 2. Yəni şərt sizin onluq deməli say sistemi vasitəsilə burada yazmağınız deyil. Mən sadəcə izah üçün bu şəkildə yazdım. Siz bunu yazmasanız olur. Çünki cavabı Rum rəqəmləri ilə tələb olunur. Yəni bu şəkildə yazmağınız daha məsləhətdir. Verilən şərtə görə. Bu el. Deməli, 50, 60, 70. Yəni, 50-nin üstünə 2 dənə 10-luq gəlirik. 70, üstə gəl. 50-dən 10 çıxsaq, alarıq 40. 70 üstə gəl 40, alınacaq 110. 110 isə bilirik 100 C hərfidir. 10 isə X, yəni 110. Bu şəkildə olacaqdır. Növbəti. M çıx bu şəkildə. 1000. Yəni biz bilirik ki, M hərfi 1000-dir. 500 və 2 dənə də 100-lük. Yəni 500, 600, 700. 7000-dən 700-ün çıxanda 300 olur. Bunu da 3 dənə 100-lük kimi yaza bilərik bu şəkildə. 6-cı CE çıx 23 olacaq 100 və 50. Yəni 150. 50 100-ün sağında olduğu üçün yenə toplayırıq. Əksinə olsaydı çıxmış olardı. Ancaq çıxmaya ehtiyac yoxdur. Çünki 50 el hərfi ilə birbaşa ifadə olunur. Yəni solda yazmağa ehtiyac yoxdur. Sağda yazıldığı üçün cəmini tapırıq. 150. 150 çıx. 2 dənə 10-luq olduğu üçün 23. 150-dən 20 çıxanda alınacaq 127. 127-ni yazmaq üçün 100 bilirik ki, C. 20, 2 dənə 10. Və 7-ni yazmaq üçün 1 dənə 5, 2 dənə 1-dən ibarətdir. Və bu kimi hissələrə bölərək, yəni fikrimizdə və onun rəqəmləri ifadə edərək yaza bilərik. 6-cı tapşırıq. 6-cı tapşırıqda onluq say sistemində B. Rum rəqəmləri ilə yazın. Yəni ifadələr uyğun ədədləri. Əvvəlcə bu ifadələrin qiymətini tapaq. 3 vur 1000, üstə gəl 2 vur 100, üstə gəl 4 vur 10, üstə gəl 5.
3000, yəni üstə gəl 200, 4-ə 10-a vuranda 45. 3245. 3245-i onluq say sistemində yazdıq. Əvvəlcə bunları hesablayaq. Sonrakı 7 vur 100, üstə gəl 5 vur 10, üstə gəl 3. 753, yəni 753. Olacaq 753. Və növbəti 200, üstə gəl 50, üstə gəl 5. Alınacaq 255. 300, üstə gəl 80, üstə gəl 9. Bu şəkildə olacaqdır. Alınacaq 389. Əvvəlcə A variantında onluq say sistemində yazdıq bunu. İndi isə B variantında bizim bu rəqəmlər, yəni bu ədədlər rum rəqəmləri ifadə etməyimiz soruşulur, deyilən tələb olunur. Yəni burada birinci 3245-i rum rəqəmlə ifadə etsək, 3000-i 3 dənə M hərfi ilə ifadə edərik. 3200 2 dənə 100, 40-ı isə bildiyimiz kimi 50-dən 10 çıxarıq. Yəni, solunda yazırıq. 5 də var bu şəkildə. Növbəti 753. 700-ü yazmaq üçün 500-ün üstünə 2 dənə 100-lük gəlməliyik. Yəni, 500-ün üstünə 2 dənə 100. 500, 600 və 700. 50-ni bu şəkildə, 3-ü isə 1, 2, 3. Bu şəkildə 753 yazmış olduq. Növbəti 255. 255-i yazmaq üçün 2 dənə 100-lük. Yəni, 50, 50 və 5. 389, 3 dənə 100-lük. 1, 2, 3, 3 dənə 100, 380-i yazmaq üçün 50-nin üstünə 3 dənə 10 gəlməliyik. 50, 60, 70, 80 və 9-u yazmaq üçün 10-dan 1-in çıxarıq. 10, çıx, 1. Yəni, solunda yazırıq ki, 9 alınsın. Bunu belə böyük olduğu üçün ifadə. Biraz hissələrə bölək, bu olacaq 300. Bu 80, yəni 50 və 3-nə 10-luq. Bu isə 9, yəni 389. Bu şəkildə yazmış olduq.